Xankəndi və Şuşada xeyli silah-sursat tapılıb. Bu barədə Daxili İşlər Naziri ilə bildirilib. Məlumata görə iyulun 6-sından 12-sinə dək Xankəndi şəhər ərazisindən 9 avtomat silahı, 2 tapanca, 4 tüfəng, 8 qumbara, 7 alışdırıcı, 7 süngü bıçaq, 28 patron daraxı, 602 ədəd müxtəlif çaplı patron və digər sursatlar tapılıb. Şuşa şəhərinin Böyük Qala Dərəsi kəndi ərazisindən isə 1 primyot, 1 avtomat, 1 tapanca və bir ədəd tüfəng aşkar edilərək götürülüb.